Axşamınız xeyir. Avqust ayının 3-ünə olan hava məlumatını izləyirsiniz. Milli Hidrometeorologiya Xidmətinin məlumatına görə respublikada dağlıq ərazilərdə şimşək çaxacağı, ara bir yağış yağacağı, gündüz əksər rayonlarda yağmursuz keçəcəyi gözlənilir. İndi isə bölgələrimizdə olan hava durumu ilə tanış olaq. Naxçıvan Muxtar Respublikasında yağmursuz hava müşahidə olunacaq. Temperatur gecə 22-26 dərəcə, gündüz 28-32 dərəcə isti olacaq. Yuxarı Qarabağ, həmçinin Daşkəsən Qədəbəy rayonlarında gün ərzində şimşək çaxacağı, fasilələrlə yağış yağacağı bildirilir. Havanın temperaturu gecə 10-14 dərəcə isti, gündüz 15-20 dərəcə olacaq. Qarabağ və Qərb zonasında bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı bildirilir. Belə ki, Qazax, Gəncə, Göranboy, Tərtər, Ağdam, Füzuli, Cəbrayılda səhər saatlarında ara bir yağış yağacağı ehtimalı var. Sinoptiklər gecə 20-24 dərəcə, gündüz 25-30 dərəcə isti olacağını vəd edirlər. Balakən, Zaqatala, Qax, Şəki, Oğuz, Qəbələ, İsmayıllı, Ağsu, Şamaxı, Siyəzən, Şabran, Xızı, Quba, Xaçmaz, Qusar rayonlarında gündüz bəzi yerlərdə şimşək çaxacağı, ara bir yağış yağacağı gözlənilir. Temperatur gecə 17-22 dərəcə isti, gündüz 22-26 dərəcə, dağlarda gecə 12-17 dərəcə isti, gündüz müsbət 20-25 dərəcə olacaq. Mərkəzi Aranda səhər saatlarında ara bir yağıntı olacağı ehtimalı olunur. Termometrlər gecə 24-28 dərəcə istini, gündüz 29-33 dərəcəni göstərəcək. Masallı, Yardımlı, Lerik, Lənkəran, Astarada yağmursuz hava şəraiti müşahidə ediləcək. Hərarət gecə 20-25 dərəcə isti, gündüz 28-32 dərəcə, dağlarda gecə 18-20 dərəcə isti, gündüz 25-27 dərəcə olacaq. Bakıda və Abşeron yarımadasında havanın dəyişkən buludlu olacağı, əsasən yağıntısız keçəcəyi bildirilir. Havanın temperaturu gecə 19-23 dərəcə isti, gündüz müsbət 25-29 dərəcə olacaq. Gəncədə səhər ara bir yağış yağacağı ehtimalı var. Temperatur gecə 20-24 dərəcə, gündüz 25-30 dərəcə isti olacaq. Hava haqqında məlumatdan xəbər tutdunuz. Və sonda qeymimə görə Gəncə şəhəri Bayraq Meydanının qarşısında yerləşən Brent House mağazasına təşəkkürümü bildirirəm. Gülüş və təbəssüm günəş və hava kimidir. Çöhrənizdən təbəssüm əksik olmasın. Sağ olun, salamat qalın.